Mən ümumiyyətlə məni güldürə biləcək çox az insanlar var. Mən özüm gülüşlə bağlayam, yəni özüm cəmaatı hərdə birdən, yəni fəaliyyətimlə, yaradıcılığımla güldürürəm, eləyirəm. Amma məsələ ondadır ki, bu şəxsin yumorisi və hansı cavabı doğrudan da mən valiyəm. O insanın adı Ələkbər Yasamanlıdır. Bax, bizimlə bərabərdir. Ələkbər, zəhmət olmasa əlini götürmədən, bəli, bəli, bu tərəfə özünü çevir. Ələkbərin şouya gəlişini mən xüsusi gözləyirdim hər zaman. Ələkbər,